Salam. Bugün koronavirusa yoluxanların həkim nəzarəti və göstərişi olmadan evdə antibiotik qəbul etməsindən danışacağıq. Eyni zamanda hamilələr və uşaqlarda müalicə necə aparılmalıdır? Bu barədə həkimimiz fikir bildirəcək. Azərbaycan Tibb Universitetinin yoluxucu xəstəliklər kafedrasının müəllimi, həkim infeksionist Nilufər xanım Məmmədova qonağımızdır. Nilufər xanım, bilirəm xəstə çoxdur. Bu gərgin iş saatında vaxt tapıb bura gəldiyiniz üçün təşəkkür edirəm. Və dünyanın əsas problemi bilirik ki, COVID-19 pandemiyasıdır və elə bu xəstəliklə bağlı da insanlarda artıq hələ təkcə Azərbaycanı götürsək, martdan bu tərəfə artıq bezmə, tükənmişlik sindromu başlayıb yəni. Və artıq insanların içərisində müşahidələr də onu göstərir ki, ev şəraitində belə xəstəliyi ya qrip virusu ilə, yəni mövsümi bir virusla səhv salanlar var və ya elə qəbul etmək istəyənlər var. Və yaxud da ki, simptomlar eynidir, dad bilmə yoxdur, iyi bilmə yoxdur, amma ki, təcili yardım çağırıb koronavirus diaqnozunu üzərinə qoydurmaq istəməyənlər var. Və elə buna görə də dərman preparatlarına qəbul edirlər, amma bu dərman preparatları düzgünmü seçilir? Yəni, burada antibiotiklardan təbii ki, söhbət gedir. Biz vitamin C, vitamin D-dən söhbət etmirik. Mən istəyərdim ki, bu barədə danışaq. Bəli, ilk öncə dəvətiniz üçün minnətdaram. Biz mütəmadi olaraq bu gərgin iş rejiminin içində insanları da marifləndirməyə də vaxt ayırmalıyıq. İlk öncə onu deyim ki, bilməyənlər üçün deyim, bilənlər üçün xatırladım ki, koronavirus bir virus xəstəliyidir. Viruslar tərəfindən törədilən xəstəlikdir. Heç bir halda bir antibiotik bir virusa məhv eləyə bilməz. Aha. Onu müalicə eləyə bilməz. Sadəcə olaraq insanlar arasında qeyd etdiyiniz kimi bir panika var, bir təşviş var və bir adi bir qızdırma başlayan kimi, hərarətin yüksəlməsini görən kimi, boğaz ağrısı görən kimi, öskürək görən kimi dərhal həkimə demədən, məsləhətləşmədən dərhal müraciət edib aptekdən antibiotik alırlar. Bu antibiotiki də təəssüflər olsun ki, təcrübədən görürük ki, çox qısa müddət qəbul edirlər. 2 gün, 3 gün öz başına qəbul edirlər və saxlayırlar. Təzədən bizə müraciət edəndə artıq çox halda 7-10 gün keçmiş xəstəliyin başlanıcı, 7-10 gün keçmiş bir müddətdə müraciət edirlər. Hansı ki, əvvəlki istifadə elədiyi antibiotiklər artıq effekt verməyəcək. Həkimlər məcbur olaraq biraz daha ciddi geniş təsirli antibiotiklərə müraciət etməli olurlar. Bu həm böyük bir maliyyə tələb eləyir, həm xəstənin xəstəxanada yatışını tələb eləyir və nəticədə xəstəyə, belə deyim, onun yaratdığı florada antibiotika davamlılıq yaranmış olur. Öz başına antibiotiklərin istifadəsi. Ona görə də insanlar çox vaxt bu COVID-in şikayətlərini qeyd eləyəndə deyirlər, soyuq dəymən var idi, filan antibiotiki içdim, adını çəkəcəm, azitromitin içdim, augmentin içdim. Heç cürə bəzi hallarda bu xəstəliyi düşünmək istəmirlər ki, bu COVID-dir. Vaxtında həkimə müraciət eləyək, antibiotikdənsə normal bir müayinədən keçək, diaqnoz təsdiqlənsin və həkimin məsləhəti ilə təbii ki, həkimlər də gərəkli olduğu halda antibiotik təyin edəcəklər. Biz demirik ki, heç bir halda antibiotik təyin etməyin. Əgər COVID ilə yanaşı ikincili bir bakteriyal infeksiya qoşulubsa, həkim burada antibiotik təyin etmək məcburiyyətindədir. Antibiotik də individual seçiləcək. Xəstənin yaşına uyğun, çəkisinə uyğun, böyrək funksiyasına, bəli, qan dəyərlərində böyrəyin funksiyasına baxırıq, ona uyğun təyin edirik. Bəzən hamilələrdə də yenə bu öz başına antibiotiklərin qəbulunu biz müşahidə edirik. Çox təəssüf olsun ki, nəzərə almalıdırlar ki, əksər antibiotiklərin dövlət yan təsirləri var, teratogen təsirləri var və bunların çox pis gələcəkdə fəsadları ola bilər. Bəlkə də COVID-i hamilə qadın normal keçirib, immuniteti normal form olan xanımlar normal keçirib, normal hamiləliyi sonlandıracaqdılar. Amma qəbul etdikləri öz başına antibiotiklər nəticəsində bu döldə bir iz buraxaraq hamiləliyi sonlandırmış olur. Və yaxud uşaqların özündə biz müşahidə edirik ki, valideynlər dərhal antibiotikə müraciət edirlər. Halbuki qeyd etmək istəyirəm ki, 20 yaşına kimi, əgər uşaqların xüsusi bir xəstəliyi yoxdursa, yəni xüsusi qrup uşaqlar deyillərsə, bunlar kimlərdir? Transplantasiya olunmuş uşaqlardır ki, Azərbaycanda bu dəqiqə onların sayı kifayət qədərdir. İmmunsupresiv vəziyyət dediyimiz, ola bilər onkoloji xəstə olsun, hər hansısa bir kimyoterapiya alsın və yaxud başqa bir ferment çatışmazlığı olan uşaqlar ola bilər. Bu uşaqlarda heç bir halda, hətta vitamin C-nin özünü belə biz öz başına qəbul etməyə məsləhət bilmirik. Burada qanın parçalanması gedə bilər, hemoliz gedə bilər.
müalicəyə gec başladığımız üçün orqanın transplantasiya olunmuş uşaqlarda deyək ki, orqanın atılma səbəb ola bilər. Mütləq şəkildə uşaqdır deyib, yüngül keçirəcək deyib, dərhal antibiotikə müraciət edib, həkim nəzarətindən çıxarmaq düzgün deyil. Həkimlə məsləhətləşin, qan dəyərlərinə baxılacaq. Gərəklidirsə, 2 günün artıq temperatur varsa və ya xüsusi risk qrupuna aid olan uşaqdırsa, onsuz da həkim ona bir antibiotik məsləhət ideyalda təyin edəcək. Burada bu xəstəliyi daha çox görürük ki, gizlətməyə çalışırlar və antibiotika müraciət də bundan dolayı olur. Gizlədiləsə artıq bir durum deyil, artıq hamının ailəsində, qohumunda, tanışında, yaxında bu xəstəliyi var. Burada xəstəlilərin ümumiyyətlə heç biri gizlədiləsi deyil. Əlbəttə. Ona görə vaxtında, məqsəd odur ki, vaxtında sahə həkiminizə, öz pediatrınıza mı, deyək ki, uşaqlar üçün hamilələr öz ginekoloqlarına vaxtında bu haqda məlumat verməlidirlər. Gərəklidirsə, simptomlar COVID-ə xasdırsa, COVID-li xəstə ilə təmasda olubsa, şübhəli bir hal varsa, onsuz da onlarda dövlət xətti ilə ödənişsiz test götürüləcək. Diaqnoz qoyulanda poliklinika, sahə poliklinika həkiminin məsləhəti ilə müalicə başlanılacaq. Antibiotiklər bəzən hətta vena daxili infuziyasında biz öz başına olduğunu görürük. Bu xüsusilə qorxuludur. Antibiotikdirsə, bu bir canlı əleyhinədir və istər-istəməz bunlar vena daxili köçürülərkən... Antibiotik tərkibli sistemlər nəzərdə tuturam, bəli. Onların vena daxili infuziyası ev şəraitində həkim məsləhəti olmadan və bu tibb bacıları bəzən bu haqda heç bir tədbir görmədən, xüsus tədbirlər görmədən vena daxili antibiotik sistemlər köçürürlər. Bunlar qəfil şok verə bilər, anafilaktik şok verə bilər, pasientlərdə reaksiyalara səbəb ola bilər. Ki, o vəziyyətdən xəstəni çıxartmaq mümkün olmaya bilər o situasiyada. Bilirik ki, hal-hazırda təcili yardımlar da gərgin iş rejimində, yükləmiş iş rejimində işləyir. Bəzən xəstələr onları saatlarla gözləməli olurlar. Və bu halda təbii ki, təcili yardım gəlib çata bilməyəcək allergik reaksiyalar müşahidə olunarsa. Ona görə mütləq, əgər vena daxili antibiotik keçəcəksə, bunlar xüsusilə həkim məsləhəti ilə, həkim nəzarəti ilə mümkünsə xəstəxana şəraitində aparılmalıdır. Əslində, çağırışlarımızdan biri də budur ki, vaxtında həkimə müraciət edin. Bəli. Bu nəyə görədir? Çünki siz çox hallarda gec qalırsınız. Və artıq burada həkimi günahlandırmaq lazım deyil. Çünki siz o vəziyyətdə xəstəxanaya gəlirsiniz ki, yeri gəlmişkən 2 gün əvvəl elə burada bir həkimimiz də danışırdı. Deyir, xəstələr gəlir və deyirik ki, evdə nələr etdiniz bu günlər ərzində, artıq ağırlaşmış formada gəlirlər. Onlar bizə deyir, müəyyən dərman adları çəkirlər və ya gətirib göstərirlər. Biz baxırıq ki, biz burada başlayacağımız, artıq indi başlayacağımız dərmanları vaxtından da əvvəl heç ağırlaşmadan artıq evdə ediblər. Düşünün ki, bu dərmanları siz evdə etdiyiniz zaman gətirib nəyə çıxarır ağırlaşmaya? Bu nə deməkdir? Deməli, müalicə düzgün getmir. Əgər müalicə düzgün getsə, deməli, hər kəs evdə sağalar da. Və mən bir sual vermək istəyirəm. Bir az əvvəl siz hamilələrdən danışdınız. Hamilələr əgər əlamətsiz koronavirus keçirirlərsə və bundan xəbərdardırlarsa, tutalım, və ya xəbərdar deyirlərsə, bu uşaq doğulanda uşaqda özünü göstərir dediniz. Çox hallarda. Varmı bizdə belə bir fakt rəsmi olaraq? Yox, o mən antibiotik qəbul edərlərsə öz başına, o antibiotiklərin dölə yan təsirləri var. Bu antibiotiklərin əksəriyyətinin hamiləlikdə istifadə olunan dərmanlar kateqoriyalara bölünür, ABCD-yi. Yəni, bu kateqoriyalarda, məsələn, AB kateqoriyasını biz hamilələrə məsləhət görürük. Digər kateqoriya dərman preparatlarının dölə yan təsirləri var. Biz bunları teratogen təsirlər deyirik. Hamilələr əgər asimptomatik COVID keçirirsə, heç bir antibiotik istifadə etməyinə gərək yoxdur. Sadəcə, deyək ki, şübhəli bir kontakta olub, deyək ki, ailədə kimdəsə pozitivliyi var, bu haqda öz ginekoloquna ilk öncə məlumat verməlidir və təbii ki, test verməlidir. Test pozitiv olduqdan sonra onda bəzi qan analizlərinə baxaraq dərhal hamiləni biz KT-yə göndərmirik, kompüter tomografiyasına və rentgenə göndərmirik. Bunun dölə yan təsirləri olduğunu nəzərə alaraq, yalnız öz kürəyi olanlar, temperaturu düşməyən hamilələrdə və ya qan dəyərlərində COVID-in ağırlaşmasını göstərən, mənfi proqnostik meyarları göstərən hamilələrdə biz kompüter tomografiya və ya rentgen müayinəsi məcbur olub istəyə bilərik. Hamiləlik vaxtı KT-yə düşmək olar, amma ziddə... Məcbur olanda, yəni vəziyyət əgər ananın sağlamlığını düşünməliyik biz təbii ki ilk öncə, ananın sağlamlığı üçün bu göstəriş olduğu halda doza, orada kompüter tomografiya və rentgendə şualanma dozaları var. Aşağı dozada göndərə bilərik. Amma deyək ki, oksigen saturasiyası
saturasiyası deyirik biz pul oksimetr vasitəsilə ölçülür. Əgər normaldırsa, temperatur normaldırsa, ciddi bir öskürəyi yoxdursa, təngə nəfəsliyi yoxdursa, qan dəyərləri normaldırsa, test pozitiv olsa belə biz bu hamilələrə qəti şəkildə nə antibiotik vermirik, nə də virus əleyhinə preparatlar vermirik. Sadəcə dincəlmək, gərəklisə vitamin əlavələri, qida əlavələri verərək hamilələri müşahidəyə götürmək lazımdır. Mart ayından bugünə kimi, yəni sadaladığınız antibiotiklərdən istifadəni evdə həkim nəzarətsiz, həkim göstərişsiz eşidirik. Bilmirəm, hər halda bu Səhiyyə Nazirliyinin üzərinə düşən bir işdir və ya təbib rəsmilərinin üzərinə düşən işdir. Bu xırdalığını bilmirəm, amma bəlkə də bu antibiotiklərə bir qadağa və ya reseptsiz satışına icazə verilməməsi məsləhət olardı. Bilmirəm. Belə deyim sizə, ümumiyyətlə COVID dönəmində bütün dünyada antibiotiklərin lüzumsuz istifadəsi artmışdır. Türkiyə, məsələn, qardaş ölkə antibiotiklərə davamlı rezistant bakteriyaların ən çox görüldüyü şəhərlərdən biridir. Aha. Baxmayaraq ki, orada qadağalar var. Antibiotikləri reseptsiz şəkildə pasiyentlər gedib aptekdən ala bilməzlər, yəni reseptlə ancaq ala bilərlər, həkim təyinatı ilə. Orada belə bu rezistantlıq deyirik, antibiotikə rezistantlıq müşahidə olunur. Lakin bu bir mənalıdır, yəni biz bütün xəstələri də klinikalara yerləşdirib antibiotikləri verdirə bilmərik. Məcbur evdə də təyin olunan antibiotiklər təyin olunur pasiyentlərə. Bu zaman Azərbaycanda reseptli şəkildə pasiyentlər müraciət edib aptekdən alınır. Bəzi antibiotiklər var ki, ümumiyyətlə onlar reseptli şəkildə verilmir. Amma deyək ki, məşhur olan azitromitsindir, amoksasinin klavulinatorusudur. Bunlar aptekdən reseptli şəkildə hələ alına bilir Azərbaycanda. Bu tənzimlənməyib. Yəni, bir qanunla hələ ki tənzimləməyib, amma nəzərdə tutulub. Antibiotikə davamlılıq artdığı üçün bizdə də bu yaxın aylarda nəzərdə tutulub ki, reseptsiz antibiotik verilməyəcək. Bir də xəstəliyin panik tərəfləri var. İnsanlarda panika yaradır. Yəni, baxırsınız ki, vəziyyət o qədər də ağır deyil bu xəstədə. Misal üçün, palata xəstəsidir, reanimasiya xəstəsi deyil. Amma palatada belə çox çətin keçirir. Baxırsan ki, doğrudan da insan panika içərisindədir və xəstəliyi, müalicə. Bu arada həkimlərin, tibb bacılarının da işi çətinləşir. Yəni, bunu da anlamaq lazımdır. Amma bu da artıq xəstənin özündən asılı deyil ki, mart ayından olan bir gərginlik və bugün artıq o panika içərisində qəbul edir müalicəni. Belə deyim, əvvəl biz də elə düşünürdük ki, bunlar sadəcə olaraq psixoloji bir durumdur. Yəni, xəstənin ətrafda yaşadıqlarını görməsindən dolayı qaynaqlanan bir şeydir. Amma əslində elə deyil. COVID-in özündə də, var. Sinir sistemində bəli, psixoloji dəyişikliklər verə bilər. Və yaxud da ki, COVID zamanı antiviralların bəzilərinin yan xüsusiyyəti olaraq xəstələrdə psixoz halları müşahidə oluna bilər. Qorxu ola bilər. Bu hətta bəzi xəstələrdə aşırı həddə çatır aylarla, günlərlə davam edir və COVID müalicəsi bitəndən sonra belə onlar psixiatr tərəfindən, psixoloq tərəfindən və nevropatoloq tərəfindən uzun müddətli müalicə almaq məcburiyyətində qalırlar. Bu ola bilər ki, onların öncədən olan bir xəstəliyinin belə deyim, təzahür etməsi ola bilər və yaxud uşaq vaxtı ola bilər, bir psixoloji pozğunluğu olub, nevroloji xəstəliyi olub, hansısa COVID keçirən travmalar, uşaqlıqdan olub, bəli, üstü keçib, unudulub, müalicə almayıb və heç bir nəticə son COVID onu təkrar oyada bilər. Bu halları biz görə bilirik. Bu halda təbii ki, dediyim kimi, nevroloji bir pozğunluqdursa, nevropatoloq, sadəcə psixoloji bir qorxu narahatçılıq varsa, psixoloq danışması ilə dərin bir psixiatrik psixozlar varsa, burada artıq psixiatr müalicəsinə yönləndiririk. Aha, bir də qan göstəriciləri ilə bağlı istəyərdim danışaq. Bilirik ki, biz əgər narahatçılıq hiss etdiyimizdə ya təcili yardım vasitəsilə və ya insanlar şəxsi məsuliyyətlərindən, vətəndaş məsuliyyətindən özəl klinikalara müraciət edib, burun-boğaz yaxması verərək pozitiv-negativ cavabını alırlar. Pozitiv cavab çıxdı tutalım, 2 həftə ev karantini və müalicə olunduq, 2 həftə sonra. Burun-boğaz yaxması negativ çıxır. Bəs qan analizləri nə vaxt verilməlidir? 2 həftə çox mu ərkəndir? Daha bir 2 həftə mi keçməlidir? Yoxsa ümumiyyətlə qan analizi verməyə ehtiyac yoxdur? Söhbət qanda COVID-in analizindən gedirsə. Yəqin ki, antitellərdən... Antitellərin o pasiyent üçün elə bir əhəmiyyəti yoxdur. Yəni, heç bir simptom yoxdursa və PCR testi ilə pozitivlik alınıbsa, 2 həftə sonra bu insan işinə də gedə bilər, kollektivə də qarışa bilər, dediyim kimi simptom yoxdursa və PCR negativdirsə, 2 həftə keçdikdən sonra. Amma yox, bu əlamətlərdən hər hansısa biri varsa, artıq uzun müddətdir, davam eləyirsə və yaxud da ki, bir ara plazma terapiya aktuallaşdırmışdı, yəni indi də var, onun üçün gərəkli olur ki, qanda immunoqlobulin C və M dediyimiz antitellərə baxmaq. Digər hallarda bu qədər
qədər əhəmiyyətli deyil. Qanda başqa bir analizlərə biz baxırıq pasiyentin özünün vəziyyətini qiymətləndirmək üçün. Bu qanın ümumi analizidir, C-reaktiv zülal dediyimiz analizdir, çox vaxt pasiyentlər bunu... Qan laxtalanması. Laxtalanma D-dimer dediyimiz analizdir. Ferritin var, LDH var, mənfi prognostik meyarları belirleyen analizlərdir. Böyrəyin funksiyasını yoxlaya bilər, şübhələnir isə kreatinin və ya oraya kinazalar dediyimiz analizlər, qaraciyərin funksiyasını yoxlaya bilərik, aliteni, asetini, gərəkli olduğu halda vitamin D-dir, kalsiumdur, natriumdur, kalimdur, bu kimi analizləri verdirə bilərik. Amma pasiyentdə heç bir şikayət yoxdursa, PCR negativdirsə, 14 gün sonra bu analizləri verməyə ehtiyac yoxdur. Bu analizləri xəstəliyin ilk 5 günündə verməyimiz bizə məsləhətdir ki, orada mənfi prognostik meyarlar var. Onların göstəricilərinə görə biz qərar verməliyik ki, antibiotik verəkmi, pasiyenti xəstəxanaya yatızdıraqmı, kompüter tomografiya eləyəkmi, qan durulaşdırıcı preparatlar verəkmi, verəksə hansı dozada verək, hansını seçək və yaxud antibiotik vena daxilimi verək, tablet şəklində mi verək, hansı yetərli olacaq, böyrəkdən atılanmı verək, qaraciyərdən atılanmı verək, bu kimi nüansları biz o qan analizlər deyir. Ona görə də biz deyirik ki, vaxtında həkimlə məsləhətləşmək lazımdır. Bir də xəstəliyə virusa yoluxanların çoxsundan müəyyən bir simptomlar, şikayətlər eşidirik də. Oxşardır, həmən-həmən oxşar simptomlardır. Ürək döyüntüləri olur, misal üçün, tez-tez və ya əllərin, ayaqların buz kimi olması olur. Ya bu, misal üçün, ürək döyüntüsü panik vəziyyətlə bağlı bir şeydir, yoxsa xəstələrdə müşahidə olunan bir şeydir? Hər kəs bunu individual keçirir. Sadəcə bilməni, dad bilməni itirməklə keçirənlər var. Bu simptomların hamısını eyni vaxtda keçirənlər var. İndiyə kimi ürəyin xronik işemik xəstəliyi olan pasiyentlər var ki, bilməyiblər COVID vaxtı, məsələn, EKG olunmaqla, müəyyən qan analizlərlə müəyyən olunur ki, ürəyində problem var imiş. İndi ondan dolayı bu vəziyyətdir. Böyrəyin funksiyasında əvvəldən bir problemi olan pasiyentlər olur ki, üstünə getməyiblər, araşdırmayıblar. COVID vaxtı biz onu araşdıranda üzə çıxır ki, bu problemlər var. Onlardan da dolayı ola bilər. Adi bir vitamin D çatışmazlığından dolayı da ola bilər bu aşırı tərləmələr. Ona görə də, yəni biz konkret deyə bilmərik ki, əliniz üşüyürsə, sizdə tənəffüs çatışmazlığı var, ağciyər zədələnib və ya ürək zədələnib və ya əl ayaq şişibsə, ürəkdə artıq problem var. Biz bunlarla, yəni simptomlarla, individual simptomlarla xəstəyə orqanları haqqında məlumat verə bilmərik COVID zamanı. Əgər şübhələnir isə, yəni həmin orqanı özünə yönəlik müayinələr elədir. Bir də bir sual daha verim. Buyurun. Misal üçün, belə ola bilərmi? Adam koronavirusa yoluxur. Heç bir test vermir, təcili yardıma müraciət etmir. Ev şəraitində və ya elə küçədə rahat gəzməklə, işinə gedib gəlib müəyyən simptomları gizlətməklə, iyi bilmə, dad bilmə filan, müalicəsiz də sonra da yenə də hər bir şey qayıdır, hər şey qaydasına düşür. Və gedib, misal üçün, test versə, burun boğazda negativ çıxa bilər, belə bir durum ola bilər yəni öz-özünə. Covid ola, bəli. 30-40% hallarda, hətta bəzən deyirik 50% hallarda bu asimptomatik gedə bilər. Pasiyentlər çoxsu qeyd edir ki, sadəcə hiss edir ki, məsələn, kürəyində ağrı var, heç ona əhəmiyyətli bir simptom bilib qeyd etmir. Amma yoluxdurur. Amma yoluxdurur, təbii ki. Yoluxma sayının artmasında da məhz bunların payı vardır. Düzdür, yoluxma sayının artmasında mən hər yerdə bunu vurğuluyuram. Virusun özünün hal-hazırda mutasiya uğramasının çox böyük rolu var. Biz hər şeyi insanların üzərinə ata bilmərik. Əslində biz onu gözləyirik, amma odakı hələ baş vermir də. Yoluxmayan insan olacaq doktor, yoxsa hamı yoluxacaq? Yox, təbii ki, yoluxmayan insanlar olacaq. Biz deyə bilmərik ki, hamı yoluxacaq. Kimlərdir? İmmuniteti güclü olanlardır? Kontakta az olan insanlardır bu yoluxmayan insanlar. Qida, belə deyim, normal düzgün qidalananlar, vitamin depoları tam dolu olanlar yoluxurlar. Sadəcə olaraq virus orada replikasiya eləyə bilmir. Hər hansı bir immunitetin hər hansı bir hücrələri tərəfindən basqılanır və o heç bir simptom hiss eləmir, heç kim yoluxdurmur, sağalır. Testi də negativ olur. Yəni, inşallah pandemiya bitənə kimi də heç bir əlamət müşahidə olunmur. Belə hallar görəcəyik. Aha, təşəkkür edirəm, doktor. Qeyd edim ki, studiyada qonağım Azərbaycan Tibb Universitetinin yoluxucu xəstəliklər kafedrasının müəllimi, eyni zamanda həkim, infeksionist Nilufər xanım Məmmədov idi. Və bizim bugünkü çağırışımız onunla bağlı idi ki, hər hansı bir antibiotiki sərbəst şəkildə gedib aptekdən alıb, koronavirus və ya digər viruslar olsun, hələ xüsus da bugünkü aktual məsələ koronavirusdur, qəbul etməyəsiz. Hələ bu hamilələrə, uşaqlara xüsusilə aiddir. Çünki antibiotikların fəsadları olur və ya evdə antibiotik qəbul edib, müalicə effektiv olmayanda, siz həkimə artıq ağır formada müraciət edəndə həkimlərin işini çətinləşdirirsiniz və burada da sizin canınızın
riskindən söhbət gedir. Ona görə də diqqətli olmağa çağırırıq hamımızı. Bugünkü yoluxma sayıları yəqin ki, birazdan çıxacaq. Ümid edək ki, az yoluxma sayı olar. Təşəkkür edirəm. Sağlam qalın, salamat qalın, məsuliyyətli olun.